Ha, indi. Yaylaqda. Günləri utaq. Günləri utaq. Niyamət, Niyamətin qardaşımız. Bir quzunun quzu. Quzunu kəsib. Ruslan qardaşımız da elə bu həm köməkli soyurlar. Allah canlarını sağ eləsin. Allah canınıza da dəyməsin. Xırda-xırda burada işlərimizi görürük. Özdən nə cür sayağı? Çoban sayağı. Bir ağaçdan asıblar. Havada asılı olmayaraq, təbiətdən asılı olmayaraq, göydən yağış yağır, dumanlı, çiskinli havadır. Ürək istəyən dostlarımız, qardaşlarımız gəlib bura. Həmən bax, bu bizim oylaqlarımıza, bizim yaylaqlarımıza. Yəni kimliyinə asılı olmayaraq, biz bu zəhməti çəkməyə həmişə hazırıq və həmişə də hazır olmağa da imkanımız da var. Sağ ol. Allah şükür ki, həmən güc də bizə Allah tərəfindən gəlir. İstər istəməz bu vəziyyət bizdə, bu kimpiyada, bu hava iqliminə baxmayaraq bizdə yaranır. Sağ ol, Niyamətdin, sağ ol. Allah canımız da sağ eləsin ki, amin. Sayıb Bakı amin. Şəhərində Qubanın Haput kəndi aşaraq burada bulanlıq dərə deyirlər bura. Bulanlıq dərə. Bu dərədə gəlib bizlə oturub burada söhbətimizi, dostluğumuzu, həyatımızı, həyat yollarımızı bax burada dərk edirik. Allah sizin də canınızı sağ eləsin. Sağ ol, sağ ol. Sən də sağ ol. Həmişə siz gələsiniz. Sizin yollarınızda, sizin belə piyada, belə yarı maşınla, yarı piyada yol gəlməyinizə görə yolumuzu davam etdirməyinizə minnətdarıq. Sağ ol, sağ ol, Yəmətli. Allah canımızı sağ eləsin. Sağ ol, sağ ol. Sən də sağ ol, Ruslan qardaş. Açıq eləsin. Sağ ol. Sənə minnətdarlığımızı. Sağ ol. Qardaşlar Ruslan. Allah köməyin olsun. Haput kəndindəndir. Mənim qardaş ağamdır. Sağ ol. Dostluğunuz möhkəm olsun. Amin.